Xanımın kişilərə qoyduğu məhdudiyyətdir. Nə mənada? Xanım amigar Allah deyib evində oturanda hijabla oturur. Dibi hijabı çıxar, evində rahatdır. Xanıma məhdudiyyət qoysa idi Allah deyər evində də hijabla oturur. Amma evdən çıxanda deyib niyə Deyil, yolla ki gedirsən məsəl 500 nəfər adam çıxırsa qabağına onun 250-si kişidir o 250 kişiyə qadağa qoyursan deyirsən mənim satışma məsələ üzr istəyirəm bu ifadəyə görə baxa bilmərsunuz. Qadın məhdudiyyət qoyur kişilərə. Görün halsətdə gəlib satıb qadın. Ha bunun ucalığı da yoxsa yox? Biz aməllərin ideologiyasını çatdıra bilmirik. Nəyin ki bilmirik. Həm bilmirik, həm də izah edə bilmirik heç kimə. Dinə də qətirə bilmirik insanlara. Mən izah edə bilsəydim sənə namaz nə qədər görsəldi. İzah edə bilsəydi xanımlara ki, hiساب nə qədər gözəl bir şeydir. Çəkərdi insanlar yoxsa yox. Çəkərdi də. Dürüst dini başa düşəyib və dürüst səbliq eləyib, Allah bizdən bunu istəyir.